Denen ki könlə söz vermişəm ki, almazı boşlayıb sən alacaq. Mənim dayı sənə sözüm yoxdur. Ata da elədi. Atam heç vaxt belə iş görməz. Sənin bilmədiyi şeylər var. Aa, yemin yerdi. Bu evi almazı verəcək. Əsir kişid də sənərin. Məni siz dəyişdiniz. Bundan sonra da belədir. Bütün arsızlar bir evə yığılır. Gəl səsi! Sənə pis olanda uşaqlara pis olanda mənə də pis olur da. İstəyirəm ki, daha yüzün gülsün də. Necə gülüm? O Yaşarın mənim başımı açdığı oyunlardan sonra necə gülüm? Mama gəl mənə apar da burdan, nə olar? Sən ümumiyyətlə bu evdə çox artıqsan. Artıq bilirsən kimdir? Kimdir artıq? Sən xəstəsən. Başın işləmir sənin. Çıx cəhənnəmə ol tapdan. Sən kim evindən qovursan. Uşaq da onun nə günahı var ki? Sənin kimi anası, Yaşar kimi atasının olmasıdır. Nə Tahirlə, nə də Sevinlə ünsiyyətə girməyin. Nə olub burada? Xəyanət. 19 dekabr saat 22'de Xəzərdə.